Hello, salam. Yeni 5-sinif ingilis dili dərsliyinin növbəti dərsini keçirik. Unit 3, Lesson A, 3-cü bölmə, 1-ci dərs. Bölməmizin adı All About Us, bizim haqqımızda hər şey. Dərsimizin adı isə My Favorite Activity, mənim sevimli məşğuliyyətim. 1-ci tapşırığa baxırıq. Match your hobbies to the pictures. Hobbiləri şəkillərlə uyğunlaşdırın. Then listen and check your answers. Sonra dinləyin və cavablarınızı yoxlayın. Gəlin baxaq hobbilərə. Playing the guitar. Gitara çalmaq. Playing chess. Şahmat oynamaq. Listening to music. Musiqi dinləmək. Dancing. Rəqs etmək. Taking photos. Şəkil çəkmək. Doing puzzles. Puzzle düzəltmək. Skateboarding. Kanki sürmək. Swimming. Üzgüçülüklə məşğul olmaq. Roller skating. Bu şəkildə ayağa giyinilən kanki sürmək. Talking to friends. Dostlarla söhbət etmək. Painting. Rəsim çəkmək. Reading. Oxumaq. İndi isə bu hobbiləri bu şəkillərlə uyğunlaşdırmaq lazımdır. Yaxşı olar ki, videonun bu yerində videonu dayandırasınız və özünüz uyğunlaşdırasınız. Ondan sonra dinləmə mətnini dinləyib cavablarınızı yoxlayasınız. Track 18. 1. Taking photos. 2. Swimming. 3. Playing the guitar. 4. Skateboarding. 5. Dancing. 6. Painting. 7. Reading. 8. Talking to friends. 9. Roller skating. 10. Listening to music. 11. Playing chess. 12. Doing puzzles. İkinci tapşırığa baxırıq. Complete the sentences with the words in exercise 1. Tapşırıq 1-dəki sözlərlə cümlələri tamamlayın. Example nümunə deməkdir. I like playing chess. Mən şahmat oynamağı xoşlayıram. I play this game with my father. Mən bu oyunu atamla birlikdə oynayıram. Bəs buradakı playing chess-i hardan aldıq? İkinci cümləyə baxdıqda söhbət hansı oyundan gedir, artıq o bizə məlumdur. Birinci cümləmizə baxırıq. I have many beautiful pictures. Mənim çoxlu, gözəl şəkillərim var. I always take my camera with me. Mən həmişə kameramı özümlə birlikdə götürürəm. I love, mən sevirəm. Demək, şəkilləri çox olduğu üçün nəyi sevir? Taking photos. I love taking photos. Yəni, şəkillər çəkməyi sevirəm. İkinciyə baxırıq. I enjoy. Mən həzz alıram. Nədən həzz aldığını bilmirik. İkinci cümləmizə baxaq. It's interesting to put pieces together. Hissələri birlikdə qoymaq maraqlıdır. It's difficult but fun. Bu çətindir, ancaq əyləncəlidir. Demək, burada nədən söhbət gedir? I enjoy doing puzzles. Puzzle. Düzəltməkdən həzz alıram. Üçüncü cümləmizə baxırıq. Sometimes I take my favorite instrument to school. Bəzən mən öz sevimli alətimi məktəbə aparıram. My friends like to listen to me. Mənim dostlarım məni dinləməyi xoşlayırlar. They know that I love. Onlar bilirlər ki, mən nəyi sevirəm? Playing the guitar. Gitara çalmağı sevirəm. Dördüncü cümləmizə baxırıq. I have a board with two small wheels under each end. Mənim hər iki sonluğunda iki balaca təkəri olan lövhəm var. Demək, nədən söhbət gedir? Əlbəttə ki, skateboardingdən söhbət gedir. Olacaq, I love skateboarding very much. Mən kanki sürməyi sevirəm. Beşinci cümləmizə baxırıq. My favorite thing is a pair of boots with small wheels. Mənim sevimli əşyam balaca təkərləri olan çəkmələrimdir. I love, mən sevirəm, nəyi?
Roller skating olacaq, ayağa geyinilən kankiləri. Üçüncü tapşırığa baxırıq. Answer the questions. Sualları cavablandırın. Burada bizə iki yeni söz verilib. Onları qeyd etmək istəyirəm ilk öncə. Wheels, təkərlər. A brush, fırça deməkdir. Birinci sualımızı oxuyaq. Do we need any musical instrument for hobbies? Bizim hobbilər üçün musiqi alətlərinə ehtiyacımız var. Cavab veririk yes. Və həmin məşğuliyyətin adını çəkirik. Playing the guitar, gitara çalmaq. Which of these hobbies is a game? Bu hobbilərdən hansı oyundur? Playing chess, şahmat oynamaq. Which two things have wheels? Hansı iki əşyanın təkərləri var? Roller skate and skateboard. Kanki və ayağa geyinilən kankinin təkərləri var. Dördüncü, for which hobby do we need a brush? Hansı hobbidə bizə fırça lazımdır? Painting, yəni rəssamlıqda. I am afraid of water. Mənim sudan qorxum var. Which hobby is not for me? Hansı hobby mənim üçün deyil? Swimming, yəni üzgüçülük. I love songs very much. Mən musiqiləri çox sevirəm. Which hobby is for me? Hansı hobby mənim üçündür? Listening to music, musiqi dinləmək. Dördüncü tapşırığa baxırıq. Read the text and answer the question. Mətni oxuyun və suala cavab verin. Choose A, B or C. A, B və yaxud da C variantlarından birini seçəcəyik. Gəlin ilk öncə mətnimizi oxuyaq. Banu is 9 years old. Banunun 9 yaşı var. She is a very active girl. O çox fəal qızdır. Twice a week she goes to the swimming pool. Həftədə 2 dəfə o üzgüçülüyə gedir. She likes swimming very much. O üzgüçülüyü çox xoşlayır. Yahya hates swimming. Yahya üzgüçülüyə nifrət eləyir. He says it's not for him. O deyir ki, bu onun üçün deyil. Banu can also play chess. Banu həmçinin şahmat oynamağı bacarır. Once a week she goes to the chess club with her brother Yahya. Həftədə bir dəfə o qardaşı Yahya ilə birlikdə şahmat klubuna gedir. They are both good at playing chess. Onlar hər ikisi şahmat oynamaqda yaxşıdırlar. They enjoy playing it in their free time. Onlar boş vaxtlarında bunu oynamaqdan həzz alırlar. Banu loves spending time with her friends. Banu dostları ilə vaxt keçirməyi sevir. They skateboard in the park after school. Onlar məktəbdən sonra parkda kanki sürürlər. Yahya never joins them. Yahya heç vaxt onlara qatılmır. He thinks that he is not good at it. O düşünür ki, o bu işdə yaxşı deyil. Yahya is good at dancing. Yahya rəqs etməkdə yaxşıdır. And this is his favorite hobby. Və bu onun sevimli hobbisidir. Banu doesn't like dancing at all. Banu qətiyyən rəqs etməyi sevmir. She prefers listening to music. O, musiqi dinləməyə üstünlük verir. Keçək növbəti səhifəmizə. Beşinci tapşırığa baxırıq. Read the text again. Yəni, mətni yenidən oxuyun. Are the sentences true or false? Cümlələr doğrudur yoxsa yanlışdır? Gəlin birinci cümləmizə baxaq. Banu and Yahya go to the swimming pool together. Banu və Yahya üzgüçülük hovuzuna birlikdə gedirlər. No, it's not true, it's false. Bu, səhvdir. Əslində isə necə idi? Yahya hates swimming. Yahya üzgüçülüyə nifrət eləyir. Banu goes to the swimming pool. Banu üzgüçülüyə gedir. İkinci cümləmizə baxırıq. Yahya likes playing chess. Yahya şahmat oynamağı xoşlayır. Yes, it's true. Bəli, bu doğrudur. Ona görə T yazırıq. Üçüncü cümləmizə baxırıq. Banu and her friends skateboard in the school. Banu və onun dostları məktəbdə kanki sürürlər. Bu isə yenə də false-dur, yəni yanlış məlumatdır. Əslində isə olmalıdır. Banu and her friends skateboard in the park after school. Dördüncü cümləmizə baxırıq. Yahya can't skateboard very well. Yahya yaxşı kanki sürə bilmir. It's true, bu doğrudur. Ona görə T hərfi yazırıq. Beşinciyə baxırıq. Banu hates dancing.
Banu rəqs etməyə nifrət eləyir. It's true. Bu doğrudur. Çünki orada deyir qətiyyən sevmir. Demək nifrət eləyir. Altıncı cümləmiz. Yahya's favorite hobby is listening to music. Yahya'nın sevimli hobisi musiqi dinləməkdir. No, it's not true. Doğru deyil. It's false. Səhvdir. Ona görə if yazırıq. Doğru olmalıdır. Banu likes listening to music. Banu musiqi dinləməyi xoşlayır. Altıncı tapşırığa baxırıq. Look at the text and complete the sentences. Mətnə baxın və cümlələri tamamlayın. Birinci cümləmizə baxırıq. Banu swimming very much. Banu üzgüçülüyü çox neyniyir? Sevir. Ona görə olacaq Banu likes swimming very much. İkinci cümləmiz. Yahya üzgüçülüyə neyniyir? Nifrət eləyir. Ona görə olacaq Yahya hates swimming. Üçüncü cümləmiz Yahya and Banu playing chess. Yahya və Banu şahmat oynamaqdan həzz alır. Enjoy playing chess. Dördüncü cümləmiz Banu spending time with her friends. Banu dostlarla vaxt keçirməyi sevir. Ona görə olacaq Banu loves spending time with her friends. Beşinci cümləmiz Banu rəqsi qətiyyən sevmir olarsa onda olacaq Banu doesn't like dancing at all. Altıncı cümləmizə baxırıq. Banu listening to music. Banu musiqini dinləməyi neyniyir? Üstünlük verir. Banu prefers listening to music. Altıncı tapşırığın B variantına baxaq. Read the rules and choose the correct option. Qaydaları oxuyun və doğru variantı seçin. Baxırıq qaydamıza. Expressions for likes. Xoşlamaq üçün olan ifadələr. Prefer, üstünlük vermək. Like, xoşlamaq nə isə. Enjoy, nədənsə həzz almaq. Love, sevmək nə isə. Bu, xoşladığımızı bildirən ifadələrdir. İndi isə gəlin, xoşlamadığımızı bildirən ifadələrə not to like, doing something, nəsə etməyi xoşlamamaq, hate, nifrət etmək. Bunlar isə xoşlamamaq üçün olan ifadələrdir. İndi isə gələk, B variantının birinci cümləsinə We use at all with Biz qətiyyən ifadəsini nə ilə işlədirik? Not to like-la. Əlbəttə ki. Yəni, bir şeyi sevmədikdə at all-u deyə bilirik. We can use to be good and to speak about Biz to be good-u, yəni yaxşı olmağı nə haqqında danışanda işlədirik? Xoşladıqlarımız haqqında danışanda əlbəttə ki, işlədirik. Üçüncü cümləmizə baxırıq. We can use it's not for me to speak about. Biz bu mənim üçün deyil ifadəsini nə haqqında danışanda işlədirik. Əlbəttə ki, xoşlamadıqlarımızı danışanda bu ifadəni işlədirik. Yedinci tapşırığa baxırıq. Put the words in the right order. Sözləri düzgün ardıcıllıqla qoyun. Then listen and check your answers. Sonra dinləyin və cavablarınızı yoxlayın. Bu tapşırığı da yenə də istərdim ki, özünüz videonu dayandırıb edəsiniz. Sonra isə dinləmə mətnini dinləyib, səhvlərinizi düzəldəsiniz. Mən bundan əvvəlki tapşırıqlarda da qeyd etmişdim ki, belə tapşırıqlarda ilk öncə mübtədanı, sonra xəbəri, sonra digər cümlə üzvlərini tapmaq lazımdır. Track 19 1 I love dancing very much. 2. He doesn't like skateboarding. 3. He is good at doing puzzles. 4. I don't like painting. 5. They enjoy listening to music. 8-ci tapşırığa baxırıq. Look at the pictures and make up sentences. Şəkillərə baxın və cümlələr düzəldin. Example nümunə kimi verilib. Julia enjoys reading books. Julia kitab oxumaqdan həzz alır. Deyə bilərik. Matilda prefers listening to music. Matilda musiqi dinləməyə üstünlük verir. Alex likes playing the guitar. Alex gitara çalmağı xoşlayır. Seo doesn't like skateboarding. Seo konki sürməyi xoşlamır. Ami hates playing chess. Ami şahmat oynamağa nifrət edir. Nick hates swimming. Nick üzgüçlüyə nifrət edir. 9-cu tapşırığa baxırıq.
9-cu tapşırığımız oyundur. Make sentences about the children in exercise 8. 8-ci tapşırıqdakı uşaqlar haqqında cümlələr düzəldin. Your partner says true or false. Yoldaşınız onun doğru və yaxud da yanlış olduğunu desin. Məsələn, Julia enjoys playing chess. Julia şahmat oynamaqdan həzz alır. It's false. Bu, yanlışdır. Amy hates playing chess. Amy şahmat oynamağa nifrət edir. It's true. Bu, doğrudur. 10-cu tapşırığa baxırıq. Choose two hobbies from exercise 1 and write a short description of them. Çalışma 1-in içindən hobbilərdən ikisini seçin və onların qısa təsvirini yazın. Burada bizə iki ifadə verilib. You need for this hobby. Sizin bu hobby üçün nəyə ehtiyacınız var? Onları nöqtələri yerində yaza bilərsiniz. İkinci ifadəmiz isə you can do it in place. Siz bunu edə bilərsiniz və edə biləcəyiniz yeri qeyd edə bilərsiniz. Example, məsələn, you need to have brushes for this hobby. Sizin bu hobby üçün fırçalara ehtiyacınız var. You can play chess in the chess club. Siz şahmatı şahmat klubunda oynaya bilərsiniz. Və keçək bu yeni olan sonuncu tapşırığımıza. Səhv detektoruna baxırıq. Birinci cümləmizi oxuyaq və oradakı qrammatik səhvi tapaq. I like talking friends. Mən dostlarla söhbət etməyi xoşlayıram. Burada talking-dən sonra qısa to hissəciyi işlənməlidir. Yəni olmalıdır. I like talking to friends. İkinci cümləmizə baxırıq. I like playing the chess. Mən şahmat oynamağı xoşlayıram. Burada isə z qətiyyən işlənə bilməz. Olmalıdır. I like playing chess. Üçüncü cümləmizə baxırıq. She enjoys playing guitar. O, gitara çalmaqdan həzz alır. Burada isə playing the guitar olmalıydı. Yəni, z artikli işlədilməlidir. Və dördüncü cümləmiz. They like making puzzles. Onlar puzzle düzəltməyi xoşlayırlar. Burada isə making yox, doing olmalıdır. They like doing puzzles. Bugünlük də dərsimiz bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. Goodbye.